Rusul Məramlıları Kəlbəcər bölgəsinə nəzarətin ötürülməsi zamanı üç tərəfli razılaşmanın icrasına nəzarəti təmin ediblər. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında məlumat verilib. Bildirilir ki, Rusiya Sülh Məramlı kontingentinin hərbi qulluqçuları Kəlbəcər rayonunu təhvil verilməsi zamanı üç tərəfli razılaşmanın şərtlərini yerinə yetirərkən, mülki əhalinin təhlükəsizliyini və bölgənin mütəşəkkil köçürülməsini təmin ediblər.